Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışını sizə təqdim edirik. Ötən verilişimizdə biz Fəlsəfə Işığında adlı rubrikamızdan başqa bir bölümü sizə təqdim etdik. Millətləşmənin harasındayıq mövzusuna, yəni sualına cavab tapmağa çalışdıq və hörmətli alimimiz, fəlsəfə elmləri doktoru Əbləsən Abbasovla məhz millətləşmənin harasında adlı sualı cavablandırmağa çalışdıq. Bugün biz həmin mövzudan söhbətimizi davam etdirəcəyik. Əbləsən müəllim, bir daha xoş gəldiniz verilişimizə. Təşəkkür edirəm. Ötən verilişdə biz Azərbaycan Xalq Cümhuriyyəti dönəmində biraz fikirlərimiz haçalandı daha doğrusu. Millətləşmə prosesimizin dayanmasına biz onunla bağlı bir sual verdik. Amma siz Sovet dönəmində də millətləşmə ilə bağlı görülən işlərə işarə etdiniz. Və nəhayət, Sovetlər dönəmində, hətta bugün belə Sovetlər dönəmindəki bu millətləşmə ilə bağlı görülən işlərə, bugün Rusiyada fəaliyyət göstərən müəyyən imperialist dairələrin həmin dönəmi qınadıqlarını belə misal gətirdiniz. Təbii ki, bizim əsas məqsədimiz o sualda milli dövlətçiliyimizə qarşı 20-ci ildə başlanan və milli şəxsiyyətlərimizə qarşı başlanan bir repressiyada həm də işarə idi. Çünki biz 20-ci illərin sonları, 30-cu illərin sonlarına qədər öz ölkəmizdə, Azərbaycanda milli düşüncəli insanlara qarşı hansı ədalətsizliklər, hansı repressiyaların həyata keçdiyinin şahidi olmuşuq. Yəni, bu prizmadan sual verildi. Hər halda bizim bugün əsas məqsədimiz 20-ci əsrdə bizim yaşadığımız millətləşmə və bu günə qədər, 21-ci əsrin 16-cı ilinə qədər bizim millətləşmənin hansı bölümündəyik, hansı mərhələsindəyik, bütün bunlara, bu suallara cavab axtarmaqdır. Təbii ki, Sovetlər dönəmindəki proseslərin sonucu olaraq biz 1988-ci ildə bir daha müstəqilliyimiz uğrunda ayağa qalxdıq və öz sözümüzü deməyə çalışdıq. Təbii ki, 90-cı illərdə yaşanan da hər kəsin gözünün qarşısındadır, yəni gözümüzün önündə baş verib. Bugün bizi əsas düşündürən bugün yaşadıqlarımızdır. Bugün bizdə niyə düşüncə problemi var, niyə zövqlərimiz primitivləşib, niyə bizdə əsaslı, professional, ötən verilişimizə də sizin qeyd etdiyiniz kimi, əsası olan, idraka əsaslanan fəlsəfi cəriyan formalaşmadı. Bax, bütün bunların, mən elə gəlir ki, millətləşmənin olmaması ilə paralel dəyərləndirə bilərik. Mən istəyərdim ki, bugünkü günümüzdən tarixi, yəni 20-ci əsrə bir ekskursiya eləyək və həmin dönəmə dəyər verir və bugünümüzü qiymətləndirək. Buyurun. Bugün o yaranmış vəziyyəti də, İndiyə qədər ki, vəziyyəti də aydınlaşdırmaq üçün bir sıra ciddi, belə deyək, əsaslara nəzər yetirmək lazımdır. Millətləşmə prosesi həmişə xüsusi aparıcı lokomotivə ehtiyaclıdır. Bu lokomotiv iqtisadi lokomotivdir. Yəni, mən burada o təkrarən o marksizm iddialara qayıtmaq fikrim yoxdur. Marksizmə mənim özümün münasibətim olubdur. Kitab da var, kitablarda da hələ bir neçə on illik bundan qabaq mən öz münasibətimi bildirmişəm və o, belə deyək də, müsbətini marksizmə, müsbət, mənfi, öz baxışımla məqamlarını qeyd eləmişəm. Ancaq biz reallığa açıq gözlə baxmalıyıq. Həqiqətən də bizdə millətləşmənin belə deyək, problemli getməsi, ortaya ziddiyyətlərin çıxartması və davamı olaraq siyasətdə, sosial həyatda, mənəviyyətdə ələvə problemlər yaratması iqtisadiyyətlə bağlıdır. Yəni, mən bir mənalı öz qənaətimi demək istəyirəm ki, belə o siz qeyd elədiniz, Rusiyanın özündə də o hazır ki, iqtisadi model Rusiyanın tələbatını ödəmir. Və o Rusiyanın özü ilə bağlı faktiki olaraq o model transferləri post-sovet ölkələrində, Orta Asiyada, Qazaxıstanda, bizdə
Bunlar artı biz görürük ki, yani həyat sübut edir ki, bu modelə problemlər yaranır. Və bu model özlüyündə entropiyaya çox həssas bir modeldir. Əvvələ biraz aydınlıq gətirim, entropiya bu belə deyək, nizamsızlıq ölçüsü deyirlər də bunu fizikada. Yəni nizamsızlıq, destruksiya, xaotizm, xaosun artması və s. İndi konkret məsəl üçün Azərbaycanı götürsək, biz bu gün Azərbaycanda entropiyanın hədsiz həddləri keçməsini müşahidə edirik. Entropiyanın dinamikasının izlənməməsini biz görürük. Onu konkret olaraq məsəl üçün biz misallar gətirə bilərik. Pulun devalvasiyası. Məsəl üçün, bir ildə iki dəfə devalvasiyası, indi üçüncüsündən proqnoz verilir. Aidiyyəti əsas qurum, məsəl üçün, bu demək olar ki, öz məsuliyyətindən qaçdı və müəyyən oliqarxik qrupların özü də daxil olmaqla maraqlarını öndə tutaraq, fakti ki, maliyyə bazarı yox, spekulyasiya bazarı yaradı. Arada olan qopan da az belə təminatlılar itirdilər. O spekulyasiya bazarında o manatların qiymətinin yuxarı aşağı düşməsi ilə və s. bir xeyli nə qədər milyardlarla pul ortadan götürüldü. Və məsuliyyət də yoxdur. Bu özü entropiyanın əlaməti. Yəni bu belə misallar çox gətirmək olar. Mən konkret indiki bu vaxtdan danışıram. Yəni məsələnin kökü ondadır ki, bu qərarlaşmış 90-cı illərdən bu yana bu günə gələn o iqtisadi model, iqtisadi okula bu cəmiyyətin, dövlətin maraqlarını və milli maraqları təmin eləmir. Və hətta xırdalasaq o əvvəl biz o keçən verilişdə qeyd elədiyimiz o milli suverenlik, xalq suverenliyi, şəxsiyyət suverenliyi ödənilmir. Doğru. Özünüz fikir verin. Məsəl üçün mən məsəl üçün bir neçə fakt deyim, onu da görəcəksiniz ki, həqiqətən əvvəldən burada çox gizli minalar olubdur. Məsəl üçün bu modelin əsasında belə deyək, personalar kimi götürsək, məsəl üçün Rusiyada Arkadik Yegor Gaydar idi. Həqiqətən də mən onun kitablarına da bələdəm, oxumuşam da o islahatlardan da qabaq, sonra da yazdıqları kitablara baxmışam. Bilməyən adamlar bunu necə çox sadəlövçəsinə anlayırlar. Ancaq siz fikir verin, o islahatı başlayanda, iqtisadiyyəti quranda, o orada onu nəzərdə tutmamışdı ki, bu ümumxalq dövlət mülkiyyəti sonra belə deyək, zavod, fabrik fəhlələrinin mülkiyyətinə keçsin. Ki, əvvəldən o yox idi. 89-cu kitabda, 89-cu il çıxan kitabında da o onu artıq qeyd eləmişdi. Və məqsədli aparırdı. Yəni, söhbət ondan gedir ki, məqsəd buydu ki, bilavasitə mülkiyyətin yanında olana verilsin, oliqarxlara verilsin. Oliqarx da belə deyək, təbii formalaşmamışdı. Kimə verilməli idi? Aktivləri kim idarə eləməli idi? Sual olunur. Aktivləri idarə eləməli idi. Keçmiş partnominklatura, plutokratiya deyirdi. Onlarla bağlı olan belə deyək, təsarifat bozları, sonra müəyyən işləri həyata keçirmək, kriminal belə deyək, o bandit qrupları və s. O başqa söhbətdir ki, sonra bir-bir aralarında rəqəbə düşdü, öldürdülər, hətta fiziki bir-birini aradan götürdülər və s. Və yadınıza salın, o vaxtı fikir verdisizsə, pulun emisiyasını həyata keçirdilər və s. Əhalidə demək olar ki, olan pullarda hamısı batdı, getdi, sonra privatizasiyanı ortaya çıxartdılar. Xalq necə orada iştirak eləyə bilərdi? Bu, artıq bu işi görən dar qrup, belə deyək, süni formalaşmış oliqarxiya bütün o mülkiyyətə sahib çıxdılar. Və onların o fikri yox idi ki, burada xalqa, şəxsiyyətə, millətə suverenlik versinlər. Hətta heç bir yerdə getməyik, məsəl üçün elə dinləyicilər üçün maraqlı olar. Mən fikir verin, o gör necə iş görür. Hətta 90
2002-ci ildə Beynəlxalq Valyuta Fondu Rusiya üçün acından ölən, çətin vəziyyətdə olan Rusiya üçün 1 milyard pul ayırmış. Doğru. 1 milyard dolar. Yeqor Qaydar heç hökumət üzvlərinə də demədən, hətta prezidenti də məlumatlandırmadan onun qəpiyinə kimi hamısını keçirmişdi Avropa Bankına. Mən o Avropa Bankını nəzərdə tutmuram. O Avropa İnkişaf Rekonstruksiya Bankı var Londonda. O yox. SSR-nin hələ vaxtı ilə 26-cı ildə Fransada təsis etdiyi, aldığı, formalaşdırdığı bankdan söhbət gedir. O bank vasitəsi ilə SSR-i bütün o 70 il ərzində bütün Avropa ölkələrində, digər regionlarda bütün o belə deyək gizli şəbəkələrini maliyyələşdirirdi, yardımlar eləyirdi. Yəni əsas işlər gedirdi o onun maliyyə kırışası altında. İndi siz fikir verin, bu necə oldu? Liberal. Ancaq gör, bu acından ölən Rusiya xalqı qalıb burada. Bu qəpiyinə kimi bunu keçirdi ora. Bu fakt. Yaxud ondan qabaq pul ayrılmışdı. O ayrılan 300 milyon pulu, 300 milyon pulu, Yeqor Qaydar qəpiyinə kimi onu keçirdi Kubaya, Fidel Castro'ya. Yəni, yardım, Yeqor Qaydarın təcrübəsi bizdə Azərbaycanda da olub. Bəli, bu sonra siz təsəvvür edin, indi o Kremldə belə bir iqtisadiyyat formalaşırsa, oligarxik, belə deyək, özü də qısa müddətdə məkirlə, məqsəd yönlü xalqı total aldatmaqla formalaşan iqtisadiyyat və Kremldə bütün o kəşfiyyat qüvvəsini ortada saxlayırsa, o niyyətindən də çəkilmiksə, aydındır ki, post-sovet ölkələrində o təsirdən azad olmaq çox çətin idi. O cümlədən də Azərbaycanda, belə deyək, bütün indi səriştəsizliklərini, biliksizliklərini kənara qoyaq. Milli hakimiyyətlər, o demokratiya, onlar qararlaşa bilməzdilər. Yəni, Kremlə o iqtisadi hökmə görə Azərbaycanda da eləncə olmalı idi. Yəni, bu Azərbaycana da digər sovet və post-sovet ölkələrində də belə iqtisadiyyat qurulmalı idi. Və o da quruldu. İndi, yəni, müəyyən yerli, spesifik fərqlər nəzərə alınmasa, belə umumi mahiyyət etibarilə bu eyni bir iqtisadiyyat. İndi siz özünüz fikir verin. Məsəl üçün, əgər Rusiya ictimai mühitini, analitiklərinin fikirlərini, siyasətçilərinin, düşünən iqtisadçılarının fikirlərini təhlil eləyəndə, onlar artıq açıq-aşkar bunu itiraf eləyirlər ki, yəni bu iqtisadiyyat bizi məhv eləyir. Öləsən mələm yəni, ki, tablo aydındır. Tablo aydındır. Yəni, mən istəyərdim ki, bax, yəni, o sən verilişdə də siz dediniz. İstəyirəm ki, o dinləyici anlasın ki, yəni millətləşmə bir belə deyək, fəzada elə belə öz üçün hərəkət eləyən bir məfhum deyil. Yəni bu ciddi bağlantısı iqtisadiyyatla bağlıdır. O millətləşmə prosesi iqtisadi lokomotiv çox burada mühüm rol oynayır. Və əgər bu artıq bu qərarlaşmış və bütün belə deyək problemi ilə təzahür eləyən bu iqtisadiyyat, fəaliyyət göstərən bu iqtisadiyyat bütün cəmiyyətin bütün sferalarına öz təsirini göstərir. O cümlədən təkcə iqtisadi sahəyə yox, mənəviyyətə də bax fikir verin. Televiziya, bizim ondan sonra mədəniyyət sahəsi və s. Yəni, həmən hökum, pul gəlir ideologiyasının hökmü, nəinki xalq, tövli, hətta milli maraqlarla da çox vaxtda hesablaşmayan o ideologiya, öz təsirini artıq o dərəcədə hökmran mövqədə ifadə eləyir ki, məsəl üçün. Hətta post-sovet ölkələrində televiziyalarda artıq mədəniyyətə, deyək, mədəniyyət qana, o mədəniyyətə qulluq eləmir. Bəli. Yəni, bu kommersiyallaşma, o həmən o ideologiya xidməti. Maddiyyət bütün dəyərlərin önünə keçir, bəli. Ona görə də bizdə, məsəl üçün, bugün mədəniyyətdən söhbət gedəndə real vəziyyət belədir ki, bizdə maddiləşmiş və maddiləşməkdə davam eləyən mədəniyyətdən söhbət gedir. Yəni, durum azınacaqlıdır. Əgər mənəvi olan bir varlığı
özünün mahiyyətinə əks istiqamətdə formalaşırsa, demək istər istəmək fərdlərdə və toplumda zövqlər primitivləşməlidir və mədəniyyətin əsas vektoru asosial xarakter daşımalıdır. Yəni, bu bütövlükdə o həmən milli maraqlara, xalqın mənafeyinə xidmət eləyə bilməz. Yəni, bax, bilirsiniz, problemlər buradan yaranır. Həqiqətən bu çox qlobal problemdir. Aynen. Və bu problemləri ilk növbədə nəzəri müstəvidə, düşüncə müstəvisində və ardınca da demək ötən verilişimizdə, Əbləsən müəllim, ötən verilişimizdə siz maraqlı bir fikir irəli sürdünüz. Yəni, izmlərdən azad olan yeni məfkurə lazımdır. Yəni, bəli, milləti ayağa qaldırmaqdan ötürü. Yəni, biz sovetlərdən sonraki yaşadığımız dönəm artıq bir kino lenti kimi gözümüzün qarşısındadır. Müəyyən bir illik milli hakimiyyət dönəmi oldu. Bütün nalistlikləri də gözümüzün qabağındadır. Qazandıqları nailiyyətlər də gözümüzün qabağındadır və son 25 ildə, 24 ildə yaşananlar da göz önündədir və bayaq dedikləriniz daha çox bu son 2-10 illiyə daha çox uyğun gəlir. Yəni, hər şeyin maddiləşdiyi və maddiləşməkdə davam etdiyi. Və bu gün biz təbii ki, bizim izləyicilər üçün maraqlı olar və bu suala cavab tapmağa çalışırıq ki, düşdüyümüz bu durumla iqtisadiyyatımız bərbad, mənəviyyatımız ondan da çətin durumda, yəni ağır durumda, yəni belə deyək, sarmağa belə artıq o qədər bizim xəstə artıq can verməkdədir. Milləti bu durumdan çıxarmaqdan ötürü bir filosof kimi sizin düşüncənizi öyrənmək istəyərdim. Bax, hansı düşüncə millətə bu durumda bu bataqlıqdan qoparıb irəliyə doğru apara bilər? Bax, bu çox maraqlı olardı yəqin ki, bizim izləyicilərimiz üçün də. Təşəkkür edirəm, Rüfət bəy. Çox belə əsaslı sualdır. Əvvələ onu qeyd edeyim ki, yəni mən işarələdiyim, qabartdığım problemlər təkcə bizim problem deyil Azərbaycan. Təbii, hətta təkcə post-sovet ölkələr üçün də deyil. Məsələnin məğzi oradadır ki, artıqla inkişaf etmiş bu qabaqçıl ölkələrdə də bu problem yaşanmaqdadır. Düzdür, bizdə lap çətindir, çünki onlar müəyyən nailiyyətlər əldə ediblər, özlərini bir sığortalaya bilirlər və s. bir sıra o lazımı təsislatlar fəaliyyət göstərir. Ancaq açıq-aşkar biz görürük və bunun aparıcı, belə deyək, dövlət xadimləri, ictimai xadimləri, siyasi xadimləri qeyd edirlər. Yəni, bu problem onlarda da yaşayır, onlar da bu barədə düşünürlər. Və problem də çətin olduğuna görə bəzən, belə deyək, o çətinlikləri digər regionların, belə deyək, istismarı hesabına əvəzləyirlər ki, öz xalqlarında nisbətən bu yumşaq keçsin. Ancaq problem problemində qalır. Yəni, ümumiləşdirsəm, rezümə versəm, xülasiyyəsi bundan ibarətdir ki, yəni yaşanan problem ümumbəşəri problemdir. İndi bu ümumbəşəri problemdə aydındır ki, siz dediniz ki, bu ortada hakim, hökmran mövqüdə olan izmlər və konkret olaraq belə deyək, modifikasiyasından asılı olmayaraq liberalizm bu öz tək başına bu tükənib, bu xilas eləyə bilmir. Yəni bu açıq görünür. İndi biraz geniş danışsam, hətta orada maraqlı tərəflər var, uqlatlar daşır, texnika, texnoloji uqlatlar da dəyişir, dünyada hegemonluq uğrunda mübarizə gedir, burada hamı bu özünü göstərir. Məntiqə olaraq ortaya problem çıxır ki, yaxşı biz bir hansı məfkürə sisteminə, hansı belə deyək, ideoloji vektora söykənməliyik. Doğru. Bu problem, onu deyim ki, mən üçün bugün yaranmayıbdır. Mən bu problemi açığı sözünüzü bir neçə 10 illik bundan qaba, elə, hətta SSR-nin belə o deyək, heç dağılmamış ərəfəsində bu problem mən üçün var idi açığı. Ona görə də mən belə deyək, bütün gücümü qoydum ki, bu bax, belə bir hansı elə bir nəzəriyyə olmalıdır ki, bir fəlsəfə olmalıdır, bir məfkürə əsasları olmalıdır ki, bu sonra bir istifadə eləmək mümkün olsun. Və bu fikirlə, bu məqsədlə mən bir sıra belə deyək, konsepsiyalar işlədim. Məsəl üçün deyək, tənqidi təfəkkür
tənqidi sinergetik təfəkkür konsepsiyası, sosial-siyasi optimum fəlsəfəsi, mürəkkəblik fəlsəfəsi, post-neoklassik fəlsəfə və post-neoklassik epistemologiya və s. Bunların mən hamısını bax, bu məqsədlə demək, işlədim. Burada indi sual olunur ki, burada əsas məğzini nə təşkil edir? Məsəl üçün, əsas nüvəsini mənim işlədiyim nəzəriyyələrdə mürəkkəb sistemlər nəzəriyyəsi. Çünki həqiqətən də götürəndə biz görürük ki, söhbət mürəkkəb sistemlərdən gedir. Ən mürəkkəbi də elə bu, deyək, cəmiyyət bir mürəkkəb sistemdir, bəşəriyyət mürəkkəb bir sistemdir. Və mən buna belə deyək, çalışdım ki, elmin əldə elədiyi son nailiyyətləri nəzərə almaqla bu mürəkkəblik fenomeni nədir? Ona görə də hələ 1990-cı illərin əvvəlində, çünki mən o kitabı yazmışdım 1987-dən 89-a qədər, ancaq 1990-cı illərin əvvəlində bu kitab çıxdı rus dilində. Slojnost vremya sinergetika. Obshchi teoretichesky analiz problem slojnosti razvitiya slojnykh sistem. Yəni ilk belə deyək kitab şəklində mən onda o bazanı qoydum ki, yəni həqiqətən buna gələcəkdə bax bu baza olaraq bunun üzərində o yeni bir neçə kəlmə ilə onun mahiyyətini açıqlayır. Fəlsəfəni qurmaq olar. Çünki əsas məqsəd nə idi? Yəni mənə o vaxtlar aydın idi ki, artıq o mövcud olan izmlər xilas eləyə bilməyəcək. Çünki problemləri mən görürdüm. Və eyni zamanda digər o belə aparıcı mütəxəssislər, qərb iqtisadçılarının, sosioloqlarının əsərləri ilə tanış olduğuma görə bilirdim ki, bunlarda da əndişələnmə. Bəziləri biraz qabarıq verir, bəziləri biraz belə deyək, üst örtülü verir. Hətta onu deyən ki, məsəl üçün elə fikrimə qüvvət deyən ki, o düşüncələrlə mən işləyirdim artıq. Ondan bir 10 il sonra, bəlkə də bir 15 il sonra Fukuyama'nın belə bir kitabı çıxdı. Etibar rus dilində tərcümədə mən bunu oxudum. Daveri. İndi etibar mı, etimad mı belə? İnan, etibar bəndir. Fikir verin, o Fukuyama da orada yazır ki, indiki qərb dövlətlərinin özündə neoklassik paradigmaya arxalanan iqtisadiyyat cəmiyyətlərin tələblərini ödəmir. Ən yaxşı halda 80% ödəyir. Bu onun rəqəmidir. Mən onu oxuyanda inanın ki, elə bil öz fikri neçə illər daşıdığım fikrə bir dəstək tapdım. Sonra gördüm ki, həqiqətən də mən bu düz tutmuşam və bunu davam etmək lazımdır. Və beləliklə də mənim o vaxtlar, o illiklər qaba. Məqsədim bu oldu ki, yəni hətta iqtisadiyyat üçün də, sosial həyat üçün də, təhlil üçün də bir yeni post-neoklassik elmi paradigma verim. Və aydındır ki, elmi paradigmadan söhbət gedirsə, ilk növbədə bu epistemologiya verilməlidir. Yəni, epistemologiya elə bir baza sistemi ki, burada yeni metodoloji yanaşmalar verilsin, onun qnostoloji zəminlər verilsin, aksioloji tələblər ortaya qoysun və çalışdım bax bunları verəm və indi müəyyən qədər belə deyək də bir məhsul ortaya qoymuşam. O məhsul haqqında qısaca 5 dəqiqəyə yaxın vaxtımız qalıb verilişin sonu. O məhsul haqqında qeyd etdiyiniz kimi sonuç olaraq nəticə əldə etdiyiniz nəticə nədən ibarətdir və bunu tətbiq etmək mümkündür mü? Şübhəsi, məsəl üçün hətta deyim ki, o kitabdır, məsəl üçün vaxtı ilə hələ esseri təzə dağılanda mən həmən o işlədiyim nəzəriyyə sökənərək, məsəl üçün, mən elə o Qarbaçovun peristroikasını tənqid eləmişdim. Eyni zamanda demişdim ki, esseri dağılacaq, yəni artıq burada bu qarşısı alınmazdı. Ancaq heç kim güman eləməsin ki, bu dağılandan sonra birbaşa yeni stabil rejim yaranacaq. Çünki mürəkkəb sistemlərin tələbi idi bu. Onun mahiyyətini onu yaranırdı ki, hansısa bir sistem qeyri ənənəvi stabilliyini itirirsə, birbaşa ənənəvi stabillikdən yeni stabilliyə keçid mümkün deyil. Mütləq xatik rejim yaranır. Bunu mən o kitabımda vermişdim. Hətta bəzi bizim öz yeri siyasətçilərimizə də o kitabı göndərmişdim. Onu da qırmızı ilə vurgulamışdım bəzi yerlərini ki, bunlar nəzərə alsınlar ki,
bədgüman olmasınlar, vədlərində bilsinlər ki, bu rejimlər başlayacaq. Bu rejimdə sadə bilmək lazımdır ki, necə hərəkət etmək lazımdır. Yəni, həm özlərini allatmasınlar, həm belə deyək, kütləni. Eyni zamanda hələ Qarabaçovun vaxtında həmən nəzəriyə sökənəyim mən, yeganə, belə deyək, bir tədqiqatçı olaraq açıq verdim, onun üstündə də başım da biraz ağrıdı, sözün düzü. Mən onda yazılarımda verdim ki, yenidən qurmayla sürətlənmə, bunlar ikisi bir yerdə ola bilməz. Bunu ümumiyyətlə elmdən kənar, bu mümkün olan şeydir. Bu bir-birini, belə deyək də, təqzib eləyən istiqamətlərdir. Çünki mürəkkəb sistemlər nəzəriyyəsi mövqeyindən yanaşında aydın olur ki, yenidən qurulan, hər bir sistem yenidən qurmaya gedirsə, o ələvə enerji sərf edir. Ələvə enerji gedirsə, burada necə sürətlənmə ola bilər? Doğru. Uskareni ola bilər. Üstəlik də onu nəzərə alın ki, hətta o qabaqki mövcud vəziyyətdən də pis vəziyyətə düşmüşdü. Demək, neft gəlirləri azalmışdı. Sonra Aqambegan kimi, belə deyək, o fırıldaqçıların və yaxud biliksizlərin, o qondarma akademiklərin məsləhəti ilə anti-alkoqolni kampaniya ona gətirdi ki, spirta dollarında kanalı kəsildi. Bütün sistem böhran vəziyyətinə düşdü. İndi siz təsəvvür edin, sistemə gələn əsas valyuta axır neftdən, bir də belə deyək, spirtdən. Bunun ikisi də tormuzlaşıbdır. Üstəlik də bu sistemdən tələb elə ki, bu sürətlənsin. Bu, aydındır ki, bu sistem. Və ona görə də mən təhlilimdə demişdim ki, bu sistem artıq mümkün deyil yaşamaq. Hətta burada Azərbaycanda bizdə o müstəqillik aktı qəbul olanda indi durur o yoldaşlar. İndi düzdür, xaricdə də olanlar var. Gedib indi səhvlərini buraxırlar, xaricdə otururlar. Keflərini çəkirlər. Ancaq mən onda bunlarla, o aqda yazılmış bəzi məqamlar vardı. Mən burada dedim ki, onlara, dedim ki, siz burada o boyda millətin enerjisini buraya sərf eləməyə ehtiyac yoxdur. Olan şeyi dağıtmaq lazım deyil. Bu, onsuz da dağılır. Bu, qarğa məndə qoz var deyib, o dağılan, yaralanmış sovetin, cəbhəxanası Azərbaycanın üstünə yeritmək lazım deyil. Və yadımdadır, Rüfət bəy, mən belə bir misal gətirdim. Vaxtı ilə, yaxın indi dinləyicilərin də çoxunun məlumatı var, Sir Elmer Akademiyasının Sibir bölməsi var idi. Onun da prezidenti çox görkəmli, riyaziyyatçı, mexanik Lavrentiv idi. O Lavrentivin bir çox nəzəriyyələri var, biri də çox maraqlı nəzəriyyədir. Kumulyativ partlayış nəzəriyyəsi. O nəzəriyyə əsasında sonra o dağ mədən işlərində partlayış həyata keçirmək üçün istiqamətlənmiş partlayış nəzəriyyəsi işlənildi və ondan sonra da bu praktikada demək əsas kimi götürüldü. Mən mahiyyəti nədən ibarət idi? Ona qədər hansısa bir obyekti dağı partladırdılar. Daş qala hara gəldi səpələnirdi. Ancaq o nəzəriyyədən sonra onun əsasında o obyekti partladanda bu istiqamətlənmiş nöqtəyə tökülür. Onda mən burada bizim, belə deyək, o yaxa cırıb millət qışqıranlara mən deyirdim ki, ələvə bu xalqın enerjisini itkiyə vermək lazım deyil. Siz öz əlinizlə el eləməyin ki, partlayan Esseri qalasının daşqalağı Azərbaycana siz özünüz eləyirsiniz ki, nöqtəni buranı göstərirsiniz. Faktiki də biz indiki o torpaqlar itirdiyi zavodlarımızda pis vəziyyət yaradı. Bax, bir də həm də onun nəticəsidir. Bilinəmək, biz bugünkü verilişimizdə də mövzunu bitirə bilmədik. Yəni, bəli. Vaxtımız sona çatır, amma çox təəssüf ki, yenə də mövzunu bitirə bilmədik. Maraqlı suallar verirsiniz ki, ancaq gələn verilişimizdə də bir yəqin körpü oldu yenə bu mövzu ki, gələn verilişimizdə biz elə müstəqillik dönəmindən bu günümüzə qədər olan yolu sizinlə araşdırarıq və yenə də biz millətləşmənin harasındayıq mövzusunun davamı olaraq bugünkü problemlərdən çıxmaq üçün hansı konsepti, millətimiz hansı izmlərdən azad olan yeni bir məfkurə formasını ki, siz demişsiniz, onun haqqında ətraflı danışmağınızı rüzə eləyəcək gələn verilişimizdə. Təşəkkür edirik sizə. Əziz izləyicilərimiz, biz Fəlsəfə İşığında adlı, siz sağ olun. Fəlsəfə Işığında adlı verilişimizdə, yəni rubrikamızda daha bir bölümü sizə
sizə təqdim etdik. Bu rubrikanı davam etdirəcəyik. Yəni, əsas məsələ millətləşmə ilə bağlı filosof fikrini, yəni alim fikrini sizə təqdim etməkdir və nə etməliyik biz bu durumdan çıxmaqdan ötürü. Sağ olun, sağla qalın.